Sizə yeni bir vlogdan salam qızlar, necəsiz? İndi deyirəm ki, hər biriniz yaxşısınız. Bugün yeni bir vlog başlayıram və bugünkü vlogum evdə olmayacaq. Günləri yenə xala qızları görüşürük. O da niyə görə? Çünki qrupumuzdan birinin ad günüdür. Onların evinə gedəcəyik, xalam yeni evinə daha doğrusu. Bugün ancaq yol vlogu, nə aldım, nə hədiyyə seçdim. İnşallah ki, ad gündən görüm çəkə bilsəm, 1-2 kadrlar çəkərəm sizlər üçün. Ona görə qızlar bugün evdə o qədər iş görmək istəmirəm. Gördüyünüz buraları falan hamısını indi bir parmaqla yığışdıracağıq. Çünki özüm əziyyət salmaq istəmirəm. Burada belə bir yağ qutusu görürsünüz. Bunu isə belə qoymuşam. Ona görə ki, yoldaşıma göstərmək istəyirəm ki, nə qədər ekonomist biriyəm. Yəni son damlasına qədər işlədirəm. Görürsünüz qızlar. Dediyim kimi, özüm əziyyətə salmıram. Ona görə beləliklə qızlar, buralarda belə tamam oldu. Buraları falan hamısını götürdüm. İndi isə gedirəm qonaq otağını səliqəyə salmağa və yuxarıdakı gündəlik işlərimi falan eləyim. Təbii ki, onlarda da yenə özümü yormayacağam. Yəni yenə də barmağımdan istifadə edəcəm. Gedək. Görürsünüz qızlar, belə özəl günlərdə barmaq yaxşı ki işə düşür. Yoxsa işimiz çətin olardı həqiqətən. Və buranı da işləmədi ki, bu nə oldu? Və buranı da və beləliklə buralar da tamam oldu. Gördüyünüz kimi. Qızlar gedirik yuxarıya. Və gəldim bura, gördüm ki, uşaqlar buranı yığışdırıblar. Yəni öz aləmlərini yığışdırmağa çalışıblar. Neyse, indi buralara bir dənə pilləkən çıxıram, bir nəfəs qaldım. Aha, burada tamamlandı. Burada isə yoldaşım belə fen qətliam eləyib. Biri bəs eləməyib, o birisini götürüb. İsə buranı beləliklə burada həll oldu. Və bura tamamlandığına görə keçirik o birisi otaqlara. Buranı da bir dənə burada tamamlandığına görə keçirik o birisi otaqlara. Buranın bir dənə halına, vəziyyətinə baxın da siz. Güya ki, yığışdırıblar da indi. Bütün paltarlar falan hamısı yerdə. Yerlərinə yığıblar. Mən də deyəndə ki, yığışdırdınız otağı. Deyirlər ki, hə, yığışdırmışıq. Bilirəm, amma həmişə belə deyirlər. Mən çalışıram ki, həmişə özləri yığsınlar. Düzü sonradan üstündən keçirəm. Yəni özümdə biraz düzəliş eləyirəm. Amma ki, artıq böyük uşaqlardılar. Özləri öz yerlərini yığmalılar. Hətta bunları da yığmalılar. Amma ki, yığmayıblar. Ona görə burada bir dənə sehirli parmaq. Və beləliklə buraları tamam oldu. Görürəm ki, yuxarıda işim bitdi. Vaxtım qalsa tostlarını yaram, o qədər də yer batıq deyil. Sadəcə olaraq gündəlik eləməsəm olmur. Amma ki, görəyində vaxtım qalsa. İndi gedirəm artıq hazırlaşmağa. Kravatlarını alsaydıq tamamilə rahatlayardım. İndi heç nə belə vecmədi. Sadəcə olaraq bir dənə bunların kravatları daha çox fikirləşirəm. İndi görək elə onu da bu yaxınlarda ala bilsək yaxşı olar. Gəlmişəm oğlumu hazırlığa qoymaq. İndi bilmirəm qurbağalar siz də mənim eşidəcəksiniz yoxsa yox. Gəlin bunları tapaq görək elə bunlar hardadılar. Yəni bura əməlli bildiyim dərindir. Qızlar elə belə dərin deyil, şey deyil, yəni dəyaz deyil. Mən keçən dəfə zarafat eləmişdim ki, bura göl olub. Həqiqətən göl olub. Baxın hələ suyun dərinliyini görürsünüz. Nəsə üzdü suda. Amma belə. Oradan səs eşidirəm. Ben yaxınlaşdıraq. Qızlar buradakı tısbağıya baxın hələ. Biraz da axtarsam balıqsız varam deyəsən. Ay Allah. Baxın elə. Moti. Yəni bu dəqiqə özümü bəlgəsəl çəkənlər kimi hiss edirəm. Getdi. Qurbağalar tapa bilmədim, amma nə qədər kameranı yaxınlaşdırdım, səsləri gəlir. Özlərini görə bilmirəm. Gördüm. Tapdım səni. Buradaymışsan. Bayaqdan qurbağa axtarım. Görürsünüz qızlar, baxın bir dəqiqə. Oy. Baxın. Orada da bax. Sakit oldu. Görə telefondan çəkirəm, səsini çıxartmırlar. Burada bir dənə də balıqdır mı bu, yoxsa qurbağadır mı? Yəni qurbağa balası olar da, balıq da o qədər də olmaz. Bugünkü bəlgəsələ də baxdığınız üçün hər birinizə təşəkkür edirəm və artıq mən gedirəm evə, hazırlaşmalıyam. Kaplumbağaya əlvida. Qızlar, geyim olaraqsa bunları geyinirəm. Üst geyim olaraq bunu, ətək, bir də ki o köynəyimi geyinirəm.
Belə artıq vaxtım da çox az qalıb. Burada durub qurbağanı çəkincə gəlib evə hazırlaşsaydım daha yaxşı olar. İndi tez bazar bunları geyinirəm, yüngülvarı hazırlaşıram, tez qatırım. Hələ qızlar sədərəyə gedib hədiyyə də almalıyam. Yəni hədiyyə falan heç nə almamışam. Əslində ağlımda bir hədiyyə var ki, ətir alım. Sadəcə olaraq o ətir tükənib, istədiyim ətir. Baxacağım indi. Tapa bilsəm ondan alaram, tapammasam ki, görüm başqa nəsə belə maraqlı bir qab falan olsa, elə bir şey alaram. Qızlar hazırlaşdım, evdən çıxdım. Ən sumkamı da qoymuşam bunun içinə. Çünki fikirləşirəm ki, bazardan əgər ki, nəsə hədiyyəlik bir qab falan alsam, onun belə paketi yaxşı olmayacağı üçün elə bunu da belə özümdən götürdüm. Ən sumkam atmışam oraya, yerə ki, bəyəndi. Bunu boş götürməyim deyə. Nəysə. Kombinim də. Ay. Kombinim də. Ya Allah. Biz buradan göstərək. Kombinim də qızlar belə görsənir. Krem, qəhvəyi. Belə aksesuarlarımı da taxmışam. Getdik. Bu çayniklara bak. Çok geçişti. Hayır hayır. Çəkim minut toyda kameralar çəkmədi. Gedin oturun. Açma, niyə açdın? Bizim videomuza halımıza bir dene. Video hazırladık ona göre. Bir şey personelle gelir içeri arbatlarla beni dağlayacak yerler. Oğlanla bunu bir kat gel bilmem. Ben de gördüm. Ya evden boy balaca. Geldik eve.
Heç nə hazırlamamışdım şam yeməyi üçün. Ona görə belə zənəndə belə düşbərlər hazırlamışdım, axı buzluğa atmışdım. O qalırdı son bir ədəd. Ona görə dedim onu açım, bişirim. Yəni belə şeylər ümumi Ramazanda yox, hər dəfə olunsa daha yaxşı olar. Yəni insan belə əlindən tutur həqiqətən. Bu arada o qədər yorğunam ki, başım da ağrıyır. Çox əyləndik, çox oynadıq, çox güldük. Həqiqətən çox əyləncəli və maraqlı bir gün oldu bizim üçün. Buradan da bir daha yenə də xalam qızını təbrik edirəm. Çünki o da baxır vloglarıma. Necə gözəl yaşlar inşallah. Və qızlar nəhayət ki, tema bağlamam gəldi. Hansı ki, uşaqların otağı üçün vurmuşdum bir-iki aksesuar onlar idi. Burada isə bağlamanı artıq açıram. Sadəcə olaraq uşaqlar o qədər səs-küy saldılar ki, videonun səsini almaq və üstünə səsləndirmək məcburiyyətində qaldım. Və burada bir ədəd belə zebramız var. Zebra yox, bir zürafə. Burada belə bir zürafəmiz var. Qızlar bunu 85 sm yoxsa 80 sm idi boyu. Normalda 30-30 neçə manat olur, amma mən isə 10 neçə manata, 13 manat yoxsa 12 manata belə sifariş etmişdim. Salafandan asılanda biraz yumuşaq idi, o qədər də ayaq üstə qalmırdı, amma sonradan düzəldi. Yəni belə tam da belə möhkəm deyil, amma yenə də ayaq üstə qalır. Məncə qəşəngdir, otaqda daha qəşəng hava qatdı. İndi birazdan onu da görəcəksiniz. Və sonra isə burada belə 4 ədəd balış üzü var. Bunları da yenə uşaqların kravatları üçün almışdım. Belə evdə sinfonum yoxdur, ona görə mişqaların içindən sinfonları söküb bunu belə 4 ədəddir. Bunun materialı biraz bərkdir. Sanki belə kisə materialındadır. Belə rəngləri falan çox yaxşıdır. Baskısı falan qəşəngdir. Heç bir rəngi falan da belə solğun deyil. Belə gördüyünüz kimi 4 ədədli belə balış üzü. Sonra isə yenə də 4 ədədli balış üzüdür. Yenə də bu da onun eynisidir. Deyəsən bunu o birisindən biraz ucuz almışdım, səhv etmirəmsə. Amma ki, bunun materialı o qədər də belə onun kimi yaxşı deyildi. Bu daha çox belə klonka fason materialıdır və çox-çox incə idi. İndi görəcəksiniz videoda. Bu da yenə eyni risunka, eyni bəzəklərdir. Sadəcə olaraq material fərqi var. Mən də onu düşünürəm ki, bunu ucuz almışam o birisindən. Ona görə bunun materialı belə o qədər də yaxşı deyil. Amma içini sinfonla doldurduqdan sonra o qədər də hiss olunmur. Sonra isə burada divara yapışdırmaq üçün belə yarpaqlarımız var. Buna 4 ədəd sifariş etmişdim. Belə bir-bir şəffafdır. Divara yapışanda çox qəşəng olur. Sanki aboy effekti verir. Qızlar, yəni bundan istəsəz uşaqların üstündə ala bilərsiniz. Fərqi yoxdur. Qız oğlan, hətta qızlar üçün daha gözəlləri var, çiçəkli falan və hətta oğlan üçün də belə başqa növləri var. Mişqalı falan növləri də var. Belə 4 də ondan almışam. Sonra isə bağlamanın ən axırıncı məhsulu isə işıq idi. Hansı ki, sizə əvvəlki vloglara demişdim. Uşaqlar üçün belə işıq almışdım kravatlarına. Bundan da çox-çox xoşum gəldi. Yaxşı işləyir. 6 metrə idi. Bunu da çox baha almamışdım desən. Bağlamaya ümumi 32 manat pul ödəmişdim. Səhv etmirəmsə. Yəni qızlar, mən həmişə alanda az-az alıram, endirmə salıb alıram. Yəni bir dəfəyə 100 manatlıq, 200 manatlıq alış-veriş eləmirəm. 30 manatlıq alıram, amma aldığım məhsulları endirmə salıb alıram. Və hətta qızlar, burada ikisini də yan-yana qoymuşam ki, fərqi daha rahat görəsiniz. Gördüyünüz kimi bu çox-çox incədir, klonka materialındadır. Bu isə qızlar bərkdir, kisə materialındadır, amma ki, o birisinə baxanda bu daha yaxşı keyfiyyətlidir. Yəni istəyərdim ki, o birisi də bundan olsun. Əslində yorumlarına baxmışdım, eyni bundan göstərirdi, amma niyəsə bilmirəm belə gəldi. Yəni yorumlarda elə göstərmirdi. Deməli həmin o zebranı bura qoydum, balış üzləri burada. Sonra digər balış üzləri burada. Demişdim sizə ki, materialları fərqlidir. İndi isə bu yapışqanları burada belə, baxın, divara yapışdırıram. Məncə bura bütün belə yarpaqlarla daha qəşəng görsənəcək və təzə aldığımız işıqları da belə bura vurdum. Qaranlıqda isə belə görsənir. İndi divarın yarpaqlarını da yapışdırıram. Əslində bunu sabah eləyəcəkdim. Sadəcə olaraq indi çox səbirsizləndim. İkisini yapışdırdım, görüm çox qəşəng görsənir. Ona görə dedim ki, elə indi eləyim, belə sonunda necə olur. Çox qəşəng görsənir qızlar. Şəffafdır, indi gördüyünüz kimi. Qızlar baxın, hələ ki belə görsənir. Məncə çox-çox qəşəng oldu. Nə deyirsiniz? İndi o kravatların üstünü tüldə gələndə vəbşə qəşəng olacaq. Sağ olun dostlar. Ana sağ olsun. Bizi düzeltti. Ev. Sonra burada zürafə var yani. Yani burada duvarlarda yarpaqlar yapıştırıp. Dedi kızlar. Onlarda yazarsınız. Qızlar, oğlumun təqdimatından sonra dedim bir də mən də belə göstərim. Yəni mən də çox-çox qəşəng oldu, həqiqətən. Hətta bu stikerlərin başqa növləri də var. Yəni çiçəkli falan. Çeşidlər dəhşət çoxdur. Yəni qız otaqlarını falan da belə eləyə bilərsiniz. Yəni buradan belə göstərim. Yəni tam tamamlandı sanki. İndi bir dənə qalıb bunların örtüklərini də örtəndən sonra, yəni tamamilə qəşəng olacaq, qəşəng görsənəcək. Yəni tam istədiyim kimi oldu. Göstərmişdim. Belə 2 dənə şir balası da var. Bunu bilmirəm ki, hardan yapışdırım. İstəyirəm ki, baxın,
Bu qapının ya o hissəsindən yapışdırım, ya da ki bu hissəsindən yapışdırım. Çünki bu elə yerdən yapışılmalıdır ki, baxın burada belə kəsintisi var. Qalmışam qərarsız. Buradan aşağıdan bir yerdən yapışdırsam, kameranı söndürüm, fikirləşim, görüm hardan yapışdıram, sonra nəticəni göstərərəm sizə. Qızlar, bura yapışdırmaq qərarına gəldim. Əslində aşağılardan bir yerdən o qədər də belə xoşuma gəlmədi. İstədim ki, elə tablo əvəzi, şəkil əvəzi belə bura yapışdırım. Necə oldu? Yorumlara fikirlərinizi yazarsınız. Bunun hətta başqa növləri də var. Belə ağac falan növləri var. Yerdən yapışan məsələn heyvanlar, zürafə falan da var. İndi baxaram, görüm gələcəyini onlardan da alsam, yenə alıb yapışdıra bilərəm haralarasa. Qızlar, indi kəsməkdə bulka hazırlayıram. Gizlən səfər yoldaşıma demişdim ki, kəsməyi alsın, nahara yemək üçün. O da gedib diyeti kəsməyi alıb, patkada olanlarını bəzər göstərəcəm sizə. Yəni ona görə dedim ondan ən yaxşı belə bulka alınardı. İndi isə qaba belə əli yandırmayacaq istilikdə olan 1 stəkan süd. Bizə ümumilikdə yarım stəkan pəçək lazımdır. Bunun 1 xörək qaşığını süd əlavə edirik. Bunu isə saxlayırıq, birazdan bizə lazım olacaq. Və 1 yemək qaşığı maya. Qarışdırırıq və aktivləşməsini gözləyirik. Mayamız burada aktivləşənə qədər 2 yemək qaşığı kərə yağını əridirik. Yağımız əridi, əri yandırmayacaq istilikdə olmalıdır və bunu qatırıq aktivləşən mayanın üstünə. 1 ədəd yumurtaya qalan şəkər tozunu əlavə edirik. 1 paket vanil və 1 çay qaşığı duz. Və bunları yaxşıca qarışdırırıq. Qarışdırdığımız yumurtanı qaba əlavə edirik. Sonra isə bu qarışdırırıq. Üzərinə 3 stəkan un əlavə edirik. Yarım stəkan unu az əlavə edirik. Çünki xəmirimiz bərk olmamalıdır. 1 stəkan yarım un əlavə elədim qızlar. Hələ də xəmirim də yapışqandı. Ona görə burada biraz da belə un götürmüşəm. İndi onu da az əlavə edirəm. Və xəmirimiz hazırdır. Belə bir xəmir alınır. İndi isə qaba azı duru yağ əlavə edirik və bunu qoyuruq mayalanmağa. Mayalanmanı sobada eləyəcəyik. İndi onu göstərəcəm sizə. Sobanı 50 dərəcəyə qoyuruq. Biraz soba isinir. 5-6 dəqiqə sonrası söndürürük. Xəmiri qoyuruq sobaya ki, biraz tez mayalansın. Bu tərzində boş oturmursunuz. Xəmir 20-25 dəqiqə mayalanır. Siz isə nə edirsiniz? Bilirsiniz ki, boş oturmaq olmaz, haramdır. Baxın, bu kəsməyi deyirdim. 200 qramlıq kəsməkdir. Bunu isə bu süzgəcdən keçirəcək indi ki, tam topaq qalmasın. Bunu belə, indi qab fırlanır, tək əlimə tutmuşam deyənə görə. Bunu belə əzə-əzə buradan keçirirsiniz bu setkadan. Baxaq görək. Alınırmı nəsə? Baxın belə. Bunun görüntüsünə baxın siz Allah. Elə bir ki, dənizin dibində yosunlar falan olur, belə otlar. Onlara oxşanır. Kəsməyin üzərinə 1 ədəd yumurta, 1 paket vanil, üzərinə 3 yemək qaşığı şəkər tozu, 2 və 3. 1 çay qaşığı un və 1 dolu çay qaşığı qatıq. Xama da əlavə edə bilərsiniz. Məndə xam olmadığı üçün qatıq əlavə edirəm. Burada xanım həm xama, həm də qatıq əlavə edə bilərsiniz deyir. Sonrası bunları qarışdırırıq. Üzərini isə istəyə görə qara kişmiş yuyub qatırıq. Kişmişləri isə yuyursunuz. Qaynar suda biraz saxlayırsınız ki, yumuşalsın. Sonra isə əlavə edirsiniz bu qarışdırdığımız kəsməyə. Mən belə kişmişli çox xoşlayıram qızlar. Yəni sevməyənlər əlavə etməyə bilər. Xəmirimiz mayalandıqdan sonra 10 hissəyə böldüm. Bunların üstünə yenə salxanla və dəsmalla örtdüm. 10 dəqiqə saxladım. İndi isə 5 dəqiqə də saxlaya bilərsiniz. Məndə hardasa 10 dəqiqə yaxın olar ki qaldı. İndi isə bunları stəkanla, yəni stəkanın arxası ilə oyuqlar açıb içini kəsmikli qarışımı dolduracağıq. Və qızlar kənarlarını yumurtalayırıq. Mən sadəcə yumurtaya biraz südü çox tökmüşəm. Ona görə biraz belə duru alandı və biraz da çox yumurtalamışam. Siz belə eləməyin. Nəysə bunları qoyuruq sobaya pişsin, görək hələ necə alınır, başımıza nələr gəlir. Bunlar pişdi. İndi qalıb son orada 6 dənə. Onlar da pişsin. Hətta bunun birini ayırmışam özüm üçün. İndi biraz çayla içim, sonra çıxım, yoxsa gözüm burada qalacaq səhərə qədər. Bunlar da pişdi. Bu 2 dənə biraz çox qaralmış ola bilər. Nəysə, gəlin sizə belə içində göstərim. Qabıyan səsi oradan gələ bilər, üzrü sayın. Baxın, belə tam pişib. Və belə, mən də çayımı içim, artıq saat 1-in yarısıdır. Sonrası gedim yatmağa. Vlogu isə burada artıq sonlandırıram. Kanala abunə olmağı, videonu bəyənməyi və yorumlarda fikirlərinizi yazmağı unutmayın. Özünüzə yaxşı baxın qızlar, hələlik.